Kredit, həm nəqd şəkildən satılan gözəl bir 2 mərtəbəli 4 otaqlı evimizin təqdimatındayıq. Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Evimiz yerləşir Abşeron rayonu Masazır qəsəbəsində 6 saylı məktəbin yaxınlığında, qapısınacan asfalt. Evində torpağında kupçası olan gözəl evimiz həm kredit, həm nəqd şəkildə təqdim olunur. Birinci mərtəbə monolit beton, mərtəbə arası monolit beton və sonuncu mərtəbədə monolit betondur. Yəni 3 dənə monolitdən istifadə olunub. Hörmətli izləyicilərimiz, sot yarım torpaq sahəsində həyətinə rahat şəkildə avtomobil daxil olur. Bütün kommunallar var, mərkəzi kanalizasiya sistemi. Hal-hazırda evimiz yaşayışlı evdir. İrəliləyən dəqiqələrdə kredit şərtlərində nəqd şəklində sizə açıqlayacağım qiyməti münasib qiymətdir. Onu bilin ki, münasib qiymətdir, izləmədə qalın. Daxil olan evimizin iç sahəsinin təqdimatına. Hazırda gördüyünüz kimi dəhlizdəyəm. Birinci mərtəbə Umrişdə istiboldan təchiz olunub. İkinci mərtəbə qalxan pilləkənlər. Hörmətli izləyicilərim, birinci mərtəbədə sanitar qovşaq, mətbəx, qonaq otağı yerləşir. İlk öncə bu hissədə mətbəxi göstərim. Gördüyünüz kimi mətbəx genişdir. Rahat şəkildə bütün avadanlıqlar yerləşdirilib. Aynasların qarşısı açıqdır. Ən vacib odur ki, bütün pəncərələrin qarşısı açıqdır. Stol stolun da günəşi rahat şəkildə yerləşdirilib. Burada yerləşir sanitar qovşaq. Tam təchizat gördüyünüz kimi və göstərirəm sizə birinci mərtəbədə olan qonaq otağı. Hazırda gördüyünüz kimi qonaq otağını göstərirəm. Qonaq otağı da kvadrat sahəsi genişdir. Rahat şəkildə burada da bütün əşyalar yerləşdirilib və vitraj şəbəkə pəncərə həyət yanı sahəsinə baxıb sərin bir evdir. Hal-hazırda evdə kondisioner işləmir, günəş istiliyi gördüyünüz kimi ev çox sərindir. Daxil olan əsas ikinci mərtəbənin təqdimatına, ikinci mərtəbədə də yerləşir 3 yataq otağı, sanitar qovşaq, eyvana çıxışı var. Çox səliqəli saxlanılıb ev, yaşayış olmağına baxmayaraq evimiz çox səliqəli qalır. İkinci mərtəbədə də bölgü gördüyünüz kimi dəhliz vasitəsiyləndir. Burada yerləşir yataq otağından birincisi. Baxın, ölçülər yenə də təkrarçılıq olmasın deyirəm, genişdir. Otaqdan eyvana çıxışı var. Burada yerləşir digər valideyn yataq otağı. Ölçüləri hər birisinin şahid olursunuz ki, geniş ölçüləri var. Burada yerləşir uşaqlar üçün nəzərdə tutulan yataq otağı. Hörmətli izləyicilərimiz, gördüyünüz bu evimiz nəqd şəkildə 125 min manata təklif olunur. Təbii ki, real müştərilərdən razılaşma olacaq. Kredit şəkildə isə ilkin ödəniş olaraq 70-75 min versəniz, qalan məbləğdəki 30 ay müddətinə evində, torpağında kupçası var, xatırladım. Daxili kredit kimi veriləcək, 125 min nəqd qiymətə təklif olunur. Kreditdən də ki, eyni 125 min manata ilkin ödəniş 75 min, 70 min təklif eləyib, kreditdə də sala bilərsiniz. 30 ay müddətinə qalanı ödəmək şərti ilə. Əlaqə nömrəmiz isə 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm.